Dünya ve Avropa çempionu. Gənclər arasında. Gənclər arasında ve dünya ikincisi. Amin Quliyev de böyler arasında. Amin Quliyev yeni yetmeler arasındadır. Yeni yetmeler arasında titullu idmançımız. Amin 2006-cı il təvəllüdüdür. Yani Amin çok beləşməkli kickboksçumuzdur. Şəxsi məşqçi Eduard Məmmədov tanınmış kickboksçumuz. Dəfələrlə dünya Avropa çempionu. Bəli, Eduard müəllimin də artıq ikinci tələbəsidir ki, indi biz görəcəyik ringdə. Və bir daha xatırladaq ki, Məhəmməd İmanov ringin qırmızı küncündə döyüşəcək idmançıdır göy əlcəklərlə. Yox, qırmızı əlcəklərlədir Məhəmməd. Göy əlcəklərdə Amin Quliyev. Yox, göy əlcəklərdə Amin Quliyevdir. Qırmızı ayaq qorucusu Məhəmməddə. Bir qədər bu cəhətdən sanki çaşdırır adamı, amma bəli. Qeyd edeyim ki, biz bugün səhər döyüşlərində qadınlar arasında da çempionat getdi. Artıq 5 çəkidə qadınlar arasında Azərbaycan çempionatının qalibləri müəyyən olundu. Və həmin qadınlardan biz artıq bir neçəsini yığma komandaya cəlb eləyəcəyik və İslam oyunlarında da qadın heyətimiz olacaq. Və Məhəmməd İmanovdan yaxşı zərbə izlədik. Ya, Məhəmməd İmanov təcrübəsi çoxdur. Amin görək, Aminlə hazırlayıb Məhəmmədə qarşı. Kifayət qədər təcrübəli, soyuqqanlı idmançıdır. Amin isə çox perspektivli, çox. Yəni və Aminə ümidlərimiz də böyükdür. Hakim idmançılara yenə müəyyən xəbərdar edici şeylər dedi və görüş davam etdirilir. Amili qoymur işləməyə, Məhəmməd amili qoymur işləməyə. Amili nəzərətdə sağlıq, görürük. Amil istədi, amin bundan qabaq 3 dənə maraqlı yəni təcrübəli idmançıları məğlub elədi və istədiyini edirdi. Amma Məhəmmədlə Amin alınmır. Yəni artıq amma biraz da fikirləşməlidir. Biraz da fikirləşməlidir. Yəni o məşqçi də həm təcrübəli kickboksçumuz, həm təcrübəli məşqçidir. İndi çox şüman ki, fasilədə Aminə tapşırıqlar verəcək. Bəli, şübhəsiz ki, belə təcrübəli bir idmançının qarşısına adi, yəni hərəkətlərlə çıxmaq mümkün deyil. Xüsusi hazırlaşmaq lazımdır. Qeyd edeyim ki, Məhəmməd özü, yəni hər duruşda həm sol, həm sağ idmançı duruşunda döyüşdə bilir. Məhəmməd özü də indi yeni bir şey fikirləşəcək mənə elə gəlir daha. Yəni burada çox taktika öz sözünü deyəcək. Kim taktiki? Daha yaxşı hazırlıqlıdır. Yəni fiziki hazırlıqlar uşaqların özü də gördünüz ki, yəni qənaət bəxşdir. Bizim, yəni bundan qabaq biz 2 ay öncə milli komandanın təlim məşq toplantısını elədik. Sırf fiziki hazırlıqlarını düzəltdik. Fiziki hazırlayan dünya çempionatından sonra 2 aylıqda sırf fiziki hazırlıq. Onda da ki, hamısı şəxsi məşqçiləri ilə başladı məşğul olmağa. Və o, həmin o qoyulan temp öz sözünü deyir. Yəni biz bir tərəfdən də sevindiririk ki, adam istədiyini ala bilir. Bəli, Amin Quliyev çox gənc idmançıdır. Yəni onun sifətinə baxanda bu hiss olunur. Amin Quliyev yaxınlarda Türkiyədə keçən Dünya Kuboku yarışlarında Dünya Kubokunun sahibi olub yerlər arasında. Yəni bir neçə gün bundan öncə baş verib. Yəni 4 dənə 4 döyüşdə qalib gəlib. Amma bu böyüklər arasındadır. Amin yəni öz yaşlıları arasında özünə dünyada tay tanımır, belə deyim sizə. Bəli, amma təbii ki belə döyüşlər də lazımdır. Çünki bu gənc idmançılar daha harada təcrübə yığmalıdır ki, belə götürəndə, ona görə yəni bizim 51 kiloqramda
51-54 kilogramda 2006-cı idmançılarımız qalib gəldi. Azərbaycan çempion oldu. Bu əlbəttə çox gözəl bir ənənədir. Yəni gənc nəsil yetişir Eşəm əlim. Çox gözəl ehtiyat qüvvəmiz var. Biz bunu daha da inkişaf etdirməliyik və o da belə yarışlarda olmalıdır əslində. Elədir, elədir. Və biz də bu uşaqları yarışa buraxmaqda da məqsədimiz o idi ki, daha da təcrübə yıxsınlar, özlərinə inam gəlsin. Uşaqlarda özlərinə inam gələndən sonra məşqçilərə də çox rahat olur. Məsafə, yaxşı məsafə saxlayır Məhəmməd İmanov. Məhəmməd İmanov təcrübəlidir, yəni Amin. Amin, Aminlə Məhəmməd kimi idmançı ilə döyüşmə Aminlə çox şey verəcək. Yenə bax, fikir verirsinizsə, məsafəni saxlayaraq ayaqla zərbələr indirməyə çalışır Məhəmməd İmanov. Qeyd edim ki, full kontakt üzrə 57 kilogramda döyüşdü. Yenə Məhəmməd həmin qaydasında döyüşür. Bəli, öz taktikasına sadiq qalır, belə deyək. Aminə imkan vermir ki, Amin nəsə bir yeni şey ortaya qoysun. Və Amin daha çox mənələ ki, hücumda işləməlidir. Hücumda işləməlidir ki, Məhəmmədin üstünlüyün bir qədər neytrallaşdıra bilsin. İkinci raundun sonları bir qədər sakit keçir, belə desək. Yəni, ikisi də texnikalı idmançıdır. Yəni, bu həm də full kontakt bir qədər gördüyümüz kimi low kick biraz döyüş abavasıdır. Bu full kontaktda daha çox texniki taktika hazırlıqlı olur. Və qaldı yalnız sonuncu raund. İndi son tapşırıqlar gəlir idmançılara. Eduard Məmmədov Aminə nəsə yeni bir şey, yeni taktika qoymalıdır. Amma Hikmət Əciyev də çox təcrübəlidir. Dərin təcrübələ məşqçimizdir. Hikmət Əciyev də indi məsələ. Həmçinin Məhəmmədin özü də həm ağırlı kickboksçumuzdur, ağırlı. Ringdə özün çox soyuqqanlı hiss edir. Rahat hiss edir. Evet. Yəni, belə uşaqlarla çıxundan getmək, adam istirahat edir. Məşqçi olaraq dünya, Avropa cəhətində istirahat edir. Yəni, dediyi tuturlar. Aminin özü də çox gözəldir. Amin, Eduard Məhəmmədin bütün taşıqlarının nöqtə bu nöqtə yerinə yetirir. Amma Məhəmməd bayaq, dedim ki, Məhəmməd şifatlı təcrübəsi var. Məhəmmədlə çox. Üçüncü raunda yenə baxaq. Uğurlar hər iki idmançımıza. Üçüncü raund başlayır. Artıq işarə gəldi ring hakimindən və Aminə fikir verin. Dərhal əl zərbələri rəqibin üzərinə getdi. Yəni, Aminin başqa çıxış yolu yoxdur. Amma Məhəmməd... Oho, fırlanaraq bir zərbə indirməyə çalışdı. Yəni, Amin kimi uşağa Məhəmmədin bunu keçirməyə çox çətin olardı. Amin də deyirəm, ağırlı kickboksçumuzdur. Yəni, iki ağır bir yerə. Amma Amin biraz təcrübəsinin yaş da öz sözünü deyir. Sümi bərkliyi, əzələ bərkliyi, hamısı öz sözünü deyir. Gördüyümüz bu. Bəli, yaxşı saxlayır, məsafəni çox yaxşı saxlayır, yaxşı yayınır zərbələrdən həm də. Əvvəldən mən onları qeyd elədim ki, yəni bu əl döyüşünə ümumiyyətlə girmir gördüyünüz ki, Məhəmməd. Bəli. Amma Məhəmməd əl döyüşü lazım olanda o döyüşü də edir. Yəni, o rəqibə uyğun seçir özü. Amma burada daha çox ayaq zərbələrindən istifadə edir, bəli. Çox doğru qeyd elədiniz. Aminlə əllə girsəydi döyüşə, yəni Məhəmmədə çətin olacaqdır. Kiçik bir xəbərdarlıq indi Məhəmməd İmanova və yenə ayaqlarından daha çox istifadə edir fikir verirsinizsə. Və yenidən əl zərbələri ilə rəqibin üzərinə gedir Amin Quliyev. Amin ancaq ona sıxmalıdır, bəli. Başqa yolu yoxdur, tut da ayağını. Məhəmməd elə şərait yaradır ki, onun ayağını tutsun.
son bizim kronometrajda son 20 saniye. Şimdi Məhəmməd İmanovun zərbəsi keçdi. Məhəmməd təcrübəli döyüşür. Amin xanları yığmalıdır. Yenə bir neçə gözəl hərəkət izlədik.